Herkese salam, kanalıma hoş gelmişsiniz. Yeni bir video ile karşınızdayım. Bugün sizlere yay fəslinin en dadlı meyvelerinden biri olan Min Bir Dərdə Çare gilas hakkında yeni bir video hazırlamışam. Gilasın faydaları nelerdir? Hansı xəstəliklərdən bizi qoruyur? Hansı vitaminleri var ve gilas yemek kimlere olmaz? Gəlin bir yerde öyrənək. Belə bir fikir var ki, faydalı qidaların dadı xoşa gəlməz olur. Ancaq bu gilasa aid deyil. Gilas həm dadlı və həm də faydalıdır. Gilas yemək yuxu rejimini qaydasına salır, bədəndə melatonin hormonunu artırır və bunun nəticəsində yuxuya daha rahat getdiyinizi və yuxu keyfiyyətinizin artdığını hiss edəcəksiniz. Yuxu pozğunluğundan əziyyət çəkənlər qidalanmasına mütləq gilası əlavə etməlidir. Gilas həmçinin saçlara da faydalıdır. Gilasın tərkibində bol miqdarda B vitamini və C vitamini var. Saç qıranlara qarşı və saçlarımızın sağlam olmağı üçün bol-bol gilas yeməliyik. Gilasın tərkibində olan C vitamini dərimizə təbii parıltı verir. Gilas həm də arıqlamağa kömək edir. Kalorisi çox azdır. İçərisində olan liflər uzun müddət adamı tox saxlayır. Gilas immunitetimizi də artırır. İçərisində olan antioksidanlar immuniteti artıraraq bizi xüsusən bakterial və göbələk infeksiyasına qarşı qoruyur. Gilas insanı gec qocaldır. Həmçinin diabet riskini əhəmiyyətli dərəcədə azaldır. Gilas yemək beynimiz üçün də çox faydalıdır. Yaddaşı gücləndirir və Alzheimer kimi xəstəliklərdən qoruduğu düşünülür. Bu sehirli meyvə yüksək təzyiqi aşağı salır. Gilasın içərisində yüksək miqdarda kalium var. Kalium isə bədəndə artıq sodiumu uzaqlaşdırır. Bu da bizim yüksək təzyiqimizi normaya salmağa və kontroldə saxlamağa kömək olur. Gilasdakı liflər qəbizliyə faydası olduğu kimi, içərisində olan asit isə həzim sistemimizin keyfiyyətli işləməsinə köməyi var. Gilas bəzi xərçəng növlərinə tutulma riskini azaldır. Bu, bağırsaq və döş xərçəngidir. Xərçəngdən yaranan şişlərin böyüməsini də azaldır. Sidik qovucu özəlliyi ilə böyrəklərin dostu olan yay meyvəsi gilas, bədəndə yığılan zəhərli maddələrin, toksinlərin qaraciyər və böyrək yolu ilə bədəndən atılmasına kömək edir. Üz dərisinə də çox faydalıdır. Üzdə olan sızanaqları azaldır, üz və boyun nahiyəsinə gilasın suyunu tətbiq etdikdə dəridəki qırışları gözə çarpan azaldır. Gilasda olan bol fosfor sinirləri gücləndirərək insanı daha dinamik edir. A vitaminindən bol olan gilas eyni zamanda gözlərin də dostudur. İndi isə gəlin gilasın zərərləri haqqında danışaq. Kimlərə gilas olmaz? Gilasın ciddi zərəri yoxdur, amma həddindən artıq yedikdə ishala və mədə qıcqırmasına, allergik reaksiyalara səbəb olur. Videomu bəyəndinizsə bəyənməyi, hələ də kanalıma abunə deyilsinizsə abunə olmağı unutmayın. Sağlam qalın.